Səhər ölmək istəyirəm. Səhər ölmək istəyirəm, gecə ölsəm, bağışla. Bilmirəm necə yaşadım, necə ölsəm, bağışla. Tanrıdan bəxt borc alsaydım, sənə də saxlayardım. Ağlamağı bacarsaydım, sənə günahlayardım. Gizli ölmək istəyirəm. Xəbər tutsan, bağışla. Qorxuram unutmayasan, yox, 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 unutsan, bağışla. Qışda ölsəm, qəm eləmə, yerim isti olacaq. Ruhum uçub cəhənnəmə, ruhum uçub cəhənnəmə gedən tüstü olacaq. Səssiz ölmək istəyirəm. Səsim gəlsə, bağışla. Sənsiz ölmək istəyirəm. Sənsiz ölmək istəyirəm. Sən də ölsən, bağışla. Bağışla. Bağışla.